Həb Qaradağ rayon təşkilatı İdarə heyətinin iclası Həpin mərkəzi qələcəyi Bakı şəhəri Binəqədi rayonu Azadlıq prospekti 192 18 mart 2023-cü il Əlaqə telefonları 050 420 10 28 Gündəlik 1 Haqq-ədalət partiyası Qaradağ rayon təşkilatında aparılan quruculuq işləri barədə məruzəçi Həb Qaradağ rayon təşkilatının sədri Zeynal Həmidov 2 Haqq-ədalət partiyasının idarə heyətinin qəbul etdiyi qərarların Qara Dağ rayonunda icrası barədə məruzəçi Həb Qara Dağ rayon təşkilatının sədr müavini İlqar Qocayev. gündəlikdəki birinci məsələ ilə bağlı təşkilatın sədri Zeynal Həmidov çıxış edərək bildirdi ki, İlqar Qocayev müavin Cəlsamad Ağamradov va Məvin Bilalov Tofiq Nəzarət Təftiş Komissiyasının sədri Qiafət Məmmədova Qadınlar Şurasının sədri Zabitə Əliyeva Qadınlar Şurasının sədrmuavini Əflatun Adıgözəlov Ağsaqqallar Şurasının sədri İslam Qarayev Gənclər Təşkilatının sədri rayon təşkilatının seçkili orqanlarına seçilmişlər. Yarandığı tarixdən 2 il 4 ay müddətində təşkilat öz strukturları ilə tam formalaşa bilmiş və fəaliyyət göstərdiyi dövrdə üzvlərinin sayı 265 nəfərə çatmışdır. Gündəlikdəki ikinci məsələ ilə bağlı təşkilatın sədri Muavinə İlqar Qocayev çıxış edərək bildirdi ki, rayon təşkilatı üzvlərinin sayı artırılmalıdır və gəncləri cəlb etməyi tövsiyə etdi. Təşkilatın sədri müavini Gülsənəm Ağamradova yeni üzvlərlə işlədiyini bildirdi. Yaxın zamanlarda onları rayon təşkilatının üzvliyinə gətirəcəyini bəyan etdi. Qaradağ rayon qadınlar şurasının sədri Mavini Zabitə Əliyeva çıxış edərək rayon təşkilatına qadınları cəlb etməyi tövsiyə etdi. İcrasın sədri Zeynal Həmidov Çatib Cülsənəm Ağamradova Haqq-ədalət partiyasının mətbuat xidməti 18 mart 2000 23. il